Hamıya salam, mən Gülyəm Yəxrat, sevimli dad kanalıma xoş gəlmisiniz. İndi hal-hazırda oktyabr ayıdır. Artıq özünüz də bilirsiniz ki, yaşıl çal pomidor mövsümü artıq gəlib çatıb və bunun mövsümü, səhv eləmirəmsə, noyabr-dekabr aylarına kimi davam edəcək. Amma mən indidən bazarda görən kimi aldım, nəsə ürəyim istədi ki, qış üçün hazırlayım və sizlərlə paylaşım. Və bunun üçün mən götürmüşəm burada orta böyüklüyündə olan çal yaşıl pomidor. Haradasa 5 kilo olar. 5 kilo, mən alanda 5 kilo idi. Sonra isə bizə lazım olacaq 4 ədəd acı biber, 2-3 baş sarımsaq, sonra xardal toxumu, qara istiot toxumu, biraz şəkər tozu bizə lazım olacaq, apardığı qədər. Yəni, lazım olan qədər duz. Sonra mən burada götürmüşəm pomidoru tutmaq üçün 2 ədəd bu viddə, fasonda boçka. Sizə deyim ki, boçkada tutulan pomidor və yaxud da hansısa bir turşu daha da dadlı olur. Özünüz də yaxşı bilirsiniz. Və burada sonra mən götürmüşəm çüyüt toxumu. Onda deyim ki, məndə yox idi, yadından çıxdı almaq. Bu turşuya bəhlinin yarpaqlarından da qatan olur. Yəni, zövqə görə sonra tərxan yarpaqları da qatan olur, daha da dadlı olur. Neynək? Yox idi, qata bilməyəcəm. Neynək? İndi isə başlayaq hazırlanma qaydasına. İlk növbədə neynirik? Mən burada pomidorları yumuşam. Tərtəmizdir, baçuqları da yumuşam. İndi isə biz başlayaq birinci çüyüt toxumlarından. Baçuğa eyni ilə də o bir boçları da əlavə edəcəyim. Sonra hərəsinə 2 ədəd acı biber. Sarımsaq əlavə edirik. Sarımsaq təzə olduğundan mən qabıqlarını soymamışam. Yəni, vacib deyil, soymaya da bilərsiniz. Heç bir qorxusu yoxdur. Daha da dadlıdır. Bir xörək qaşığı xardal toxumu. Sonra bir xörək qaşığı qara istiyor. İndi isə pomidorları düzə bilərik. Gördüyünüz kimi mən bütün pomidorları baçoqlara doldurdum. Göstərim bu qaydada sıx-sıx və sonda da üzərindən çüyüt toxumunu yerləşdirdim. İndi isə gəlin keçək turşumuzun marinatını hazırlamağa. Deməli, marinat üçün mən burada götürmüşəm. Haradasa 2-3 litr su. Əgər azlıq eləsə, yenidən hazırlaya bilərsiniz. Və 2-3 litr suya mən tökəcəm haradasa 10 xörək qaşığıyla bir duz. Çox da ağzına qədər doldurmayın. Yəni, biraz.
çörək qaşığı şəkər tozu. Yaxşı-yaxşı qarışdırırıq. Duz suyun içərisində həll oluna qədər qarışdırırıq. Artıq duzlu suyumuz da hazırdır. İndi isə yavaş-yavaş suyumuzu tökək baçoklara. Sonra ağızlarını yaxşı-yaxşı bağlayırıq. Əgər pomidorların hamısını istəyirsinizsə, suyun içərisində qalsın, siz içərdən belə bir qapaq və yaxud da nə isə qoya bilərsiniz ki, yuxarı qalxmasınlar. Burada isə heç nə lazım deyil, çünki yetərincə suyun içərisindədirlər. Budur artıq bizim qış üçün baçokda hazırlanan yaşıl pomidor turşumuz da hazırdır. Haradasa bu qaydada, yəni baçokları saxlayırsınız. Evdə haradasa nə soyuq yer olmamalıdır, nə də ki isti, orta temperaturda, ev temperaturunda saxlayırsınız. 2-3 həftə evdə durmalıdır. 2-3 həftədən sonra sərin bir yerə qoya bilərsiniz ki, qışa saxlamaq üçün. Əgər çox gözləmək istəmirsinizsə, tez bir zamanda istəyirsinizsə turşunuz tutsun, onda pomidorları baçoklara düzərkən çəngəllə 2-3 yerindən deşə bilərsiniz. Mən sizə tələsmirəm, yəni qış üçün hazırlamışam. Ha vaxt dəyər, onun üçün də mən çəngəldən istifadə etmədim. Bu qədər mənim əzizlərim, mənim bugün hazırladığım bu qədərdir. Əgər bu üsulu, bu hazırlanma qaydasını bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Bu kimi yeni videolarımı qaçırtmamaq üçün abunə ol sözünün yanındakı zəng işarəsinə basın ki, mən yeni video yükləyən kimi sizə bildiriş gəlsin. Sağ olun! İndidən qış üçün hazırlayan hər kəsə nuş olsun, qışda da ağız dadı ilə açıb yiyəsiniz.